Bəsti Bərdəli yazır ki, olmaz xəyanətim ömrə, yaşa, çaşmaram, izimi düz qoyuram mən, mətinəm, cəsuram, girsəm savaşa, sanki alov üstə buz qoyuram mən. Ziyarət etməyə Kəbəsi varsa, dözüb yaşamağa həvəsi varsa, baxıram ürəyi, nəfəsi varsa, yaratdığım sözə göz qoyuram mən. Bir çiçək bitirib qış aldadanın, daşa göyər deyib daş aldadanın, çör-çöpü yandırıb baş aldadanın, haqdan qarşısına köz qoyuram mən. Zavallı yetiməm, sitəmim qoca, həyata sinəmdən söz açıb baca, günəş nur payımı verib sızğaca, əylib önündə diz qoyuram mən. Allah ətəyindən yapışıb mən də, Allah ümidinə dolanan bəndə, neynirəm pul verib şəkərə, qəndə, ağzıma bir şirin söz qoyuram mən. Məni atmasalar, atan deyiləm, qəvvasam, dəryada batan deyiləm, daha ayılmışam, yatan deyiləm, kəsib barmağıma duz qoyuram mən. Şükür bu alqışa, bu səsə, ünə, şükür bu şərəfə, şükür bu günə, şükür yaradanın böyüklüyünə, elmin tarixinə iz qoyuram mən. Bəstini hər oda qalamıram ha, yel olub daşda toz yalamıram ha, bir könül versələr talamıram ha, ürək aparmağa üz qoyuram mən.